Özünü buraxmış Qondarma Artsaxın Təhlükəsizlik Şurasının keçmiş dırnaq arası katibi, Xocalı qatili Vitali Balasanyan barəsində yeni xəbər var. Modern Az Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Vitali Balasanyan İrivanda Mərkəzi Polis İdarəsindən gedərək Makarov markalı tapançasını təhfil verib. Ermənistan İstintaq Komitəsindən bildirilib ki, bu hadisə ilə bağlı 335-ci maddənin 1-ci hissəsi ilə cinayət işi başlanılıb. Silahın qanunu olub-olmadığı Asaydınlaşdırılır.